Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Binəcəri Binəqədi yolun üstündə 41 nömrəli marşrutun yaxınlığında yolun 50 metrlik məsafəsində şəxsi inşa olunmuş 1.5 sotun içində 4 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Ev 41 nömrəli marşruta yaxın olsa da 41 nömrəli marşrut Azadlıq Binəqədiyə işləyir. Bunu nəzərinizə çatdırım. Azadlıq metrosuna qədər işləyir. Şəhərə qədər işləyir. Pasyurkadan keçir. Bunu nəzərinizə çatdırım. Demək olar, kanalizasiyadır, qazlı sudur, işıqdır, hamısı mərkəzi xətdir. Hər şey qaydasındadır. Ev sahibi özünə şəxsi iş elətdirib. Gördüyünüz ki, bu evin xarici görünüşüdür. Həyəti zadı, yəni indi hələ ki ev sahibi müəyyən səviyyələrdən satır. Hələ ki tam düzəltdirə bilməyib, gördüyünüz kimi. Həyəti də hardasa 50 kvadrat olar, 5-in 10-a. Gedək indi evin içi ilə tanış olağım. Buradan daxil oluruq evin içinə. Evdə bir dənə ev sahibi demək olar. Qapıları qalıb, yəni bunu nəzərinizə çatdırım. Yəni ev amma həqiqətən çox köklü evdir. Özünə şəxsin elətdirib. Gördüyünüz kimi tavanları 3 metrdir. Belə sağda zaldır. Gördüyünüz kimi zalı 4 metrin 6 metrdir, 24 kvadratdır. Genişdir, ürək açandır. Böyük bir qapı qoysa belə, iki dənəli qapı qoyulacaq bura. Solda bir geniş bir mətbəxdir. Mətbəxinə baxın. Hardasa 3.50-ni bir 5.50 olar. 18 kvadrata yaxındır. Belə, yəni həqiqətən mətbəxi də çox genişdir. Ev sahibi özünə tikib deyə hər şey genişliyə üstünlük verib. Gördüyünüz kimi də. Yəni mətbəxi geniş. Solda burada bir uşaq otağıdır. Pəncərələrindən tam rahat işıq düşür. Gördüyünüz kimi bütün otaqlardan tam evin üstünə rahat işıq düşür. Sağda da 2 dənə otaqdır yanbayan gördüyünüz kimi. Sağda burada bir mətbəxdir. Üzr istəyirəm, bura sanuzeldir, hörmətli izləyicilər. Sanuzeldə gördüyünüz kimi təmiridir. Kombi sistemləri hamısı çəkilir. Yəni hər şey qaydasında. Yoldan da yenə qeyd edirəm, 50 metrliyindədir. Bura bir yataq otağıdır yenə. Gördüyünüz kimi. Ev sahibi qapılar da qoyub verə bilər. Yəni sadəcə bu hissəsi də bir yataq otağıdır. Buranın da otağın genişdir. Hardasa 3.20-nin bir 6 metreye olar. Yəni otaqları geniş, ürək açan, əlverişlidir. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Kombi sistemləri çəkilib, hazır qoyulub. Sadəcə ev sahibi qazdan istifadə edib. İran peçlərindən istifadə edib. Amma gördüyünüz kimi evin, yəni kombi sistemləri zadı hamısı çəkilib. Sistemləri bu göstəreyim, yəni bilmiyorum ki, sistem çəkilib. Arxasında gözsüz açıqdır, hörmətli izləyicilər. YouTube'da, Instagram'da, TikTok'da Seçal Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Kimlərsə evi satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmana köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, bax yenə nəzərinizə çatdırıram. Sənədi bələdiyyə sənədidir. Ev həqiqətən çox gözəl yerdə, yola yaxın ərazidə yerləşir. 41 nömrəli marşrutdan, yanında da marketi var. Azadlığa işləyən bir marşrutdur. Şəxsi inşa olunmuş bir evdir. Ev sahibi hər şeyin yüksək səviyyədə keyfiyyətli materiallardan istifadə edir. Qaz, su, işıq, kanalizasiya, internet hamısı var. Mərkəzi xətdir. Bunu da nəzərinizə çatdırım. Bunun qiyməti, hörmətli izləyicilər, 115.000 start qiymətdir. Qapıları da ev sahibilə danışıb, yəni özü qoya bilər. Qalan indi işlərdə ev sahibilə yenə endirimdir. Nədir? Hamısı özü sizin, özü alan alıcı, gələn alıcı özü danışa bilər. Yəni bu nəzərinizə çatdırım ki, hörmətli izləyicilər, alıcı özü qiymətləri, endirimi özü birbaşa sahibi ilə danışacaq.
Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.